Salam əziz tələbələr. Bugünkü dərsimizin mövzusu saçların buruq formada nizama salınmasıdır. Saçların buruq formada nizama salınmasının ilkin mərhələsi yuyulma prosesidir. Müştərinin saçlarını qoyuruq, sonra boyuna uyğun tənzimləyirik ki, ona oturmaq rahat olsun. Və üzərini tam olaraq sıx örtürük ki, su onun üst geyiminə toxunmasın. İlk öncə suyu açıb, suyun temperaturunu tənzimləyirik. Suyun temperaturunu tənzimləyəndən sonra ilk öncə alın nahiyəsindən suyu axıdırıq. Çalışırıq ki, bütün saçlar tam olaraq islansın. Mütləq şəkildə nəzarət edirik ki, su müştərinin üzünə toxunmasın. Aşağı boynardı hissəni də yaxşı isladırıq. Saçları tam ıslatdıqdan sonra birinci dəfə şampunlayırıq. Lazım olan miqdarda şampun götürdükdən sonra şampunu saçlara çəkirik və uclarına. Üzərindən biraz su keçirik. Və saçları köpükləndirməyə başlayırıq. Başı yuruq barmaqlarımızın yumşaq hissəsi ilə. Çalışırıq ki, dırnaqlarımız dəriyə toxunmasın. Ehtiyatla dairəvi şəkildə barmaqlarımızı fırladaraq başı yüngül formada masaj edirik. Sonra yenə suyun temperaturunu düzəldib, müştərinin saçlarını yumağa davam edirik. Şampunu tam olaraq saçdan yuyuruq. Şampunu yuduqdan sonra keçirik saçları ikinci dəfə şampunlamağa. Bizə tam təmiz saçlar lazımdır. Və yenə də saçları köpükləndiririk. Birinci dəfə ola bilər ki, saçlar tam yaxşı köpüklənməsin. İkinci dəfə amma daha yaxşı köpüklənir. Masaj prosesində saçlar yolunmasın deyə çalışırıq ki, barmaqları çox geniş açmayaq. Barmaqlar maksimum bu qədər açılmalıdır.
Ve çok geniş hareket elətdirmirik barmaqları ki, saçlar yolunmasın. Alın nahiyəsi, gicgahlar, aşağı boyun ardı hissə. Və saçların ucları tam olaraq köpüklənir. Sonra birazca müştərinin baş istiqamətini çeviririk və aşağı boyun ardı hissəni də tam olaraq yoruq. Eyni qayda ilə bu bir istiqamətə çeviririk. Və saçların yumuşaq və daha sözə baxan olması üçün maska və ya balzamdan istifadə edirik. Və maskanı saçların uclarına çəkirik. Çalışırıq ki, balzam və ya maska saçın diblərinə toxunmasın. Əlbəttə ki, bu dəri üçün xüsusi maska deyilsə, saçların ancaq uc nahiyəsinə çəkirik ki, gələcəkdə saçların tez yağlanmasına gətirib çıxarmasın. Çoxları elə düşünür ki, maskanı yandan sonra və ya balzamı yandan sonra bir miqdarı saçda qalmalıdır. Bu düzgün fikir deyil. Tam olaraq maskanı da, balzamı da saçdan yumaq lazımdır. Saçları tam yuyub bitirdikdən sonra yaxalayırıq və tam olaraq baxırıq ki, saçda şampun qalmasın. Alın nahiyəsindən 2-3 dəfə suyu aparıb. Saçlarda artıq qalan suyu çıxarırıq. Barmaqlarımızla alın hissədən artıq qalan suyu çıxarırıq. Saçları sıxırıq və dəsmalla saçları örtürük. Dəsmalın bağlama qaydasına xüsusi diqqət yetirmək istərdim. Öncə dəsmalı bir qat qatlayıb saçların altından keçiririk. Saçlar tam olaraq əhatə olunur. Sonra alın hissəsi ilə sağ tərəfi sol tərəfə keçirib tənzimləyirik və eyni qayda ilə sol tərəfi də sağ tərəfə keçirib bu hissədə bərkidirik. Sonra dəsmalın qalan hissəsini saçlar çıxmamaq şərti ilə çarpaz formada sağı sola və solu sağa bərkidirik. Bununla da baş yuma prosesimiz tamamlandı. Neyse keçirik ikinci mərhələyə. Önüyle müştərinin üzerine örtürük ki, yaş saçları onun üst geyiminə toxunmasın. Və dəsmalı örtdüyümüz qaydada açırıq. Dip hissədən başlayaraq dəsmalla saçları qurulayırıq. Dəsmalla saçın nəmini alırıq. Dəsmalı saça sürtmürük, çünki bu gələcəkdə saçlarda haçalanma əmələ gətirə bilər və saçların sınmasına gətirib çıxara bilər. Ona görə dəsmalla sıxa-sıxa biz suyu saçlardan çəkirik. Sonra iri diş darağla yüngül saçları darayırıq. İri diş daraq saçların dartılmasının qarşısını alır və müştərini incitmir. Saçları daradıqdan sonra
Müxtəlif termoqoruyucu vasitələrdən istifadə etmək lazımdır. Termoqoruyucu vasitələr saçları yanmaqdan və fenin hava kütləsindən qoruyur. Sonra başlayırıq fenlə saçları qurutmağa. Saçları fenlə qurulayan zaman mütləq üzdən əksə, yuxarıdan aşağı qaydasına riayət etmək lazımdır. Saçları aşağıdan yuxarı fenləmək olmaz. Mütləq yuxarıdan aşağı. Və eyni istiqamətdə feni saxlamırıq. Çalışırıq feni əlimizlə tərpədirik və fenin hava kütləsini əlimizin üstündən vururuq ki, saçın dəri hissəsi yanmasın. Saçlar nəm halına qədər quruduqdan sonra biz klassik bölgə etməyə başlayırıq. Klassik bölgə saçların eyni 4 hissəyə bölünməsinə deyilir. Və aşağı boynarda hissədən təxmini 2 sm ölçüdə tağ ayırırıq. Bu bizim birinci tağımız olacaq. Qalan saçları tam olaraq yığışdırırıq. Eyni qayda ilə sol hissədə də saçları ayırırıq. İndi bu hissəni 2 yerə bölürük. Birinci tağımız 2 hissədən ibarət olacaq. Feni götürdük. İlk olaraq brushingi saçın altından qoyub, feni brushingin üzərindən tam olaraq yapışdırmırıq. Mütləq birinci, ilk öncə saçların dip hissədən qaldırırıq. Müxtəlif ölçülü brushinglar var. Mənim seçdiyim brushingin diametri 1,5-dir. Bundan böyük və kiçik ölçülü brushinglar var. Sadəcə mənim etdiyim buruqların diametri bax bu ölçüdə olacaq. Sonra bir də eyni qayda ilə bu hərəkəti 2 ya 3 dəfə təkrar etmək lazımdır ki, saçların dip hissəsi həcmli olsun və dip hissəsi daha yaxşı qurusun. Ona görə biz brushingi dibdən qoyub, fenlə tənzimləyib, heç vaxtı feni brushingin üzərinə yapışdırmırıq. Mütləq diqqət yetiririk ki, fen brushingin dişlərinin üzərində olsun və brushing fırlandıqca yenidən fen həmin dişlərin üzərinə otursun. Yəni, feni birbaşa dişlərin üstünə otuzdurmaq olmaz. Biraz əyri formada salırıq və bu istiqamətdə əlimizi fırladırıq. Darağı əlimizdə sıxmırıq. Darağı 2 barmaqla saxlayırıq. Ən əsas hərəkəti bu 2 barmaq edir. Sadəcə bu 3 barmaq darağı saxlayır və bizə darağı tənzimləməyə kömək edir. Əsas hərəkəti 1-ci və 2-ci barmaqlar edir. Darağı fırladır bu istiqamətdə. Sonra bir neçə dəfə saçın altından darağı keçirdikdən sonra
Buruq etmək üçün biz darağı saçın üzerine koyup saçları yan hissəyə atırıq bu istiqamətdə. Və feni aşağıdan tənzimləyib saçları gətiririk. Saçları gətiririk və ən əsas bizim önəm verdiyimiz hissələrdən biri də saçların uclarıdır. Saçların ucları çalışırıq ki, tam olaraq darağa dolansın. Eyni qaydayla bunu etdikdən sonra fenin hava kütləsini tənzimləyərək darağı yuxarı qaldırırıq. Çalışırıq ki, darağı qaldıran zaman əlimiz tərpənməsin. Əlimiz tərpənsə, sonra darağı açmaq çətin olacaq. Qaydayla saxladıq. Sonra feni gətiririk və darağla saçın ara hissəsinə vururuq bu istiqamətdə. Müxtəlif formada əlimizi aşağıdan həmən isti havanı tənzimləyə bilərik. Bu qaydayla da eləyə bilərik. Bu qaydayla da eləyə bilərik. Yəni, fərqi yoxdur. Ən əsas odur ki, tam olaraq saçlar havayla tənzimlənsin. Eyni hərəkəti bir neçə dəfə etdikdən sonra darağı bu formada saçdan açırıq. Və bir də həmin hərəkəti təkrar edirik. Yenə də eyni qaydayla feni saçın üzərindən qoyub, bu hissəyə gətirib, saçların uclarını vururuq. Çalışırıq ki, saçlar daraqdan çıxmasın. Və saçları yığırıq. Ola bilər altda bəzi qısa saçlar olsun, yəni o problem yaratmır. Gətiririk eyni qaydayla yenə də yuxarıdan daraqla saçın arasına mütləq vururuq havanı. Sonra yenə aşağıdan bir neçə dəfə bu hərəkəti təkrar edirik. Etdikdən sonra yenə saçları açırıq və darağı saçdan fırlada-fırlada çıxarırıq. Bu qaydayla davam edirik. İlk öncə mütləq şəkildə saçın dibini qurudub və diblərə həcm vermək lazımdır. Buna mütləq önəm vermək lazımdır. Bunun üstündən keçmək olmaz. Sonra feni söndürüb darağın soyumasını gözləyirik. Biraz darağ soyduqdan sonra iki barmaqla biraz darağı açıb həmin buruqları barmağımıza doluyuruq və buruğun formasını görürük. Bir də darağ nə qədər ki soymayıb isti darağla saçlara forma verib saçı iki barmağa dolayıb, çox sıx etmirik. Üzdən əksə istiqamətində, mütləq buruqları üzdən əksə istiqamətində vururuq. Bax, bu formada vurduq. Dəliyi yuxarı qalmaq şərti ilə balaca sıxacı götürüb, saçı divarına birləşdiririk. Bax, bu formada. İndi isə keçirik ikinci tağın nizama salınmasına.
Eyni qaydayla saç açıb. İsti daraqla bir dəfə darayıb. Yenə də sıxacla onu bərkidirik. Əsas saçın uclarda çalışırıq ki, saçların ucları tam olaraq yığılsın. Və sıxacla bərkidirik. Keçirik növbəti tağımızı. Bu tağı 3 bərabər hissəyə böləcəyik. Biri mərkəzdə, ikisi qıraqlarda. Bu 1. Bu 2. Bu da 3. Və başlayırıq. Saçı eyni qaydayla nizama salmalıyıq. İstirik çox yığılıb daraqda qalmasın deyə biz bir neçə dəfə darağı açıb bax belə formada bağlaya bilərik. Yenə də gözləyirik darağın soymasını. Bunu 20 saniyə də etmək olar. 20-yə qədər sayıb dayanmaq olar. Mərkəzi tağın istiqamətini biz özümüz qərar verə bilərik ki, hansı istiqamətə yönləndirək. Burada mən üzdən əksə olmaqla sağdan sola bağlayacağım. Və keçirik üçüncü tağımıza. Zəhmət olmasa. Onu da qeyd etmək istərdim ki, saçların daraqdan tökülməsinə baxmayaraq, mütləq saçların uclarını bir neçə dəfə işləmək lazımdır. Fenlə saçların uclarını mütləq şəkildə bir neçə dəfə burub forma vermək lazımdır. Bu buruğun istiqamətini isə biz soldan sağa edəcəyik. Yəni üzdən əksi.
İndi isə keçirik 3-cü tağa. 3-cü tağımız 4 hissədən ibarət olacaq. 1, 2, 3 və 4. Burada iki tağımız soldan sağa, bu birisi iki tağımız sağdan sola gelecek. Ve buruğu bərk edirik. İndi isə biz keçirik gicgah hissənin bölgüsünə. Gicgah hissədə birinci tağımız bir hissədən ibarət olacaq. Sonra isə onu iki hissəyə böləcəyik. Biz sıxacı saçları ona görə taxırıq ki, saçlar tam olaraq soyusun və istədiyimiz formanı alsın və uzun müddətli qalıcı olsun. Keçirik təpə hissəyə. Təpə hissədə 4 tağdan ibarət olacaq. Bu hissəni də 3 barmaqla 4 hissəyə ayırırıq. 1, 2, 3 və 4. Eyni qaydayla saçı nizama salmağa davam edirik. İndi isə bu hissəni frontal və gicgah hissəyə bölürük. Eyni istiqamətdə hər iki tərəfdən frontal hissəni ayırırıq və gicgah hissələri ayırırıq. Frontal hissəni yığışdırırıq ki, bizə mane olmasın. Və keçirik qalan gicgah hissələrin vurulmasını. Saçın həcmindən asılı olaraq biz frontal hissəni 4 və ya 3 hissəyə bölə bilərik. İlk öncə biz burada təxmini 3 hissəyə böləcəyik. İlk öncə arxa tağı ayırıb. Başı biraz arxaya yönləndirib, tağı yuxarı edəcək. Bu hissənin bağlama qaydası biraz fərqlidir. Burada saçlar həcmli olsun deyə biz daraqla saçı önə doğru darayıb həcm verib, sonra buruqları arxa hissəyə bağlayırıq. Bu qayda. Sonra müştərimizi çevirib. Zəhmətinizə biraz qabağa. Frontal hissənin ön hissəsində olan saçları da iki hissəyə bölüb. İlkin olaraq tel hissəni nizama salıb, sonra onun üzərindəki tağa keçirik.
Bu hissəni de eyni qaydayla arxaya doğru bağlayırıq. Ve sonuncu tağımızı da üzdən əks istiqamətdə vururuq. Bununla da prosesimiz sona çatdı. 5-10 dəqiqə saçların tam olarak soymağını gözləyib, sıxacları saçdan çıxaracağıq. Saçlar demək olar ki, tam soydu. Bundan sonra az miqdarda saçları laklayırıq. Lakı tam uzaqdan vururuq. Çox laklamaya ihtiyac yoxdur. Sonra buruqlarımız yapışqan olar və bu düzgün nəticəni verməz. Və bağladığımız qaydada eyni formada buruqları açırıq. Az miqdarda müxtəlif styling vasitələrindən istifadə etmək olar, krem tərkibli. Buruqlarımız daha qalıcı olsun. Yəni nəticə görsənir, necə bir buruq alınıb. Artıq burada müştərinin istəyindən asılı olaraq biz buruqları daha dağınıq, daha həcmli, daha ölçüsü kiçik edə bilərik. Bu buruqlardan biz müxtəlif saç düzümləri yığa bilərik və gündəlik forma kimi, yəni eyni buruq kimi də saxlaya bilərik. Məsələn, bir buruğu götürüb iki yerə bölüb, sonra barmaqlarımızla darayıb, yenə eyni qaydada lent formasında iki barmağı dolayıb buruqlara forma verə bilərik. Artıq onlar tam soyduğundan və istədiyimiz formanı aldığından o buruqlar açılmayacaq. Və hər ayırdığımız tağı iki yerə bölüb eyni qaydayla davam edirik. Bu buruqlar çox qalıcı olduğundan biz bunlardan istənilən saç düzümünü edə bilərik. Artıq bu buruğun həcmi böyük olduğundan biz onu hətta 3 yerə də bölə bilərik. Buruqları barmağımıza doladığımız zaman çalışırıq ki, onları lent şəklində, jqut şəklində yox, lent şəklində dolaya. Yəni daha da geniş forma verib bu formada açırıq. Bir sir de var ki, bu buruqları ne kadar çok dartsan, lent kimi, onlar bir o kadar daha yaxşı burulacak. Ve mütləq şekilde buruqlara üzdən əks formada istiqamət veririk. Yani buruqlar hamısı sağ, sola, sol ise sağa vurulur. Həmçinin forma verəndə de o qaydaya mütləq şekilde riayet edirik. Bu buruqlara daha düzgün görünüş verir ve saç düzümü daha dolğun görsənir. İndi isə təpə hissənin saçlarını açırıq. Təpə hissəni açan zaman bu hissəyə həcm vermək önəmlidir. Əlbəttə ki, təbii həcm olmalıdır. Bu hissəni bir neçə hissəyə bölüb, saçların dib hissəsindən naços edirik. Ne kadar çok hissəyə biz bunu bölsək, bir o kadar naçosumuz həcmli olacaq. Ve üçüncü hissənin üst saçlarını koyup, ancak altı saçları edirik ki, sonra üst saçlarıyla etdiyimiz naços olunan saçları örtək. Ve sonra elədiyimiz naçosu darayırıq ki,
daha təbii görünsün. Qaydayla qalan saçların uclarını da vururuq. Yəni, müştərinin istəyinə uyğun olaraq biz bu hissəni də naçıq edə bilərik. Sadəcə bizim müştərimiz gənc olduğundan və təbiiliyə daha çox üstünlük verdiyindən biz onu bu hissədə etməyəcəyik. Və ən önəmli hissə üzə düşən hissə hesab olunur. Bu hissənin düzgün formada bölmək lazımdır. Yəni, müştəri hansı tərəfə saçlarını ayırırsa, həmən istiqaməti ayırırıq. Və burada da saçlara istiqamət verib yönləndiririk. Yenə də buruqları üzdən əksə istiqamətləndiririk. Çalışırıq, güzgüylə işləyək. Elədiyimiz buruqları yenə də az miqdarda lakla fiksasiya edirik. Bu buruqları bu formada da saxlamaq olar. İstəsək, yenə də iri dişli daraqla da darayıb, daha gündəlik forma verə bilərik. Bununla da bugünkü dərsimiz tamamlandı.